Bəllaqan rayon polis şöbəsinin əməkdaşlarının İran İslam Respublikası ilə sərhətdəki ərazidə keçirdikləri əməliyyat tədbirləri nəticəsində qaçaqmalçılıq yolu ilə ölkəyə gətirilən küllü miqdarda narkotik tərkibli vasitələr və həblərin qanunsuz dövrədən çıxarılması təmin edilib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Bərdə regional qrupundan bildirilib ki, polis əməkdaşlarının rayonun Əhmədli kəndi ərazisində keçirdikləri əməliyyat zamanı rayon sakini Kənan Muradlı saxlanılıb. Ondan ümumilikdə 8 kq artıq heroin və tiryək. Eləcə də ümumilikdə 150 ədəd güclü təsir edici xassiyə malik metodon və tramadol həbləri aşkar edilərək götürülüb. İlkin dindirilmə zamanı Kənan Məmmədli ondan aşkarlanmış narkotik vasitələri Baba şərti adlı İran sakininin vasitəsi ilə sərhədiyani bölgədə yerləşən Beyləqan rayonunun Əhmədli kəndində gizlədildiyi və oradan götürərək satıb pul qazanmaq məqsədi ilə əldə etdiyini deyib. Faqla bağla cinayət işi başlanılıb. Kənan Məmmədli barəsində məhkəmənin qərarı lə həbs qət imkan tədbiri seçilib.